Türkiyənin Ağrı vilayətində az yaşlılığa təcavüz edən şəxs intihar edib. Son Dəqiqə.com xəbər verir ki, 7 uşaq atası olan 52 yaşlı Məhəmməd suvaq vurmaq üçün getdiyi evdə 6 yaşlı qızı zorlayıb. O, işləməyə getdiyi ikinci gün ev sahiblərindən tualetin yerini soruşub və otaqda cizgi film izləyən uşağa təcavüz edib. Az yaşlığının ağladığını eşidən anası otağa girəndə Məhəmməd çirkin əməllini örtbasdır etmək üçün uşağın yıxıldığı üçün ağladığını deyib. Uşaq həqiqəti anasına deyəndə həmin şəxs evdən qaçıb 4 gün sonra o hər iki ailənin ortaq tanışı tərəfindən səni İran sərhədi ilə ölkədən çıxaracam sözünə aldanaraq Polisə təslim edilib. Ötən gecə həmin şəxs həbsxanada özünü asıb